Dəyərli izləyicilərimiz, təqdim edəcəyimiz ev Binəqədidə yerləşir. Daş bazarının tam yaxınlığı. Hal-hazırda qonaq otağından başladıq çəkilişə. Daş bazarının yaxınlığı, yaxınlıqda Nicat Market. Hələ yeni mol da açılır, o da yaxınlıqda olacaq. Divarın twistenti göstər, hələ otaqdan çıxmamış. Ev 4 otaqdan ibarətdir. Qiyməti vurğulayım. Qiymət 110 min manatdır. Real müştəriyə təbii ki, ev yiyəsi tərəfindən endirim olacaq. Binəqədidə tam magistral yolun yaxınlığı, qapıya kimi də yola asfaltdır. Keçəri mətbəxi göstər. 2 sot torpaq sahəsinin içərisində 8 daş kürsüdə, dairəvi qoşa daş, üstü də kəmərlidir. Pəncərələrin reşotkasına kimi, hər bir otağın reşotkasına kimi vurulub və otaqlar əlavə, çılçıraqdan əlavə, sən keç otaqları rahat göstər. Əlavə sport bəzəkli işıqlarla yığılıb. Evdə 3 yataq, 1 qonaq, mətbəx, sanitar qovşaq, sanuzeldir, ikisi bir yerdədir. Aksesuarları var və ev yiyəsi deyir ki, müəyyən əşyaları istəyən müştəri üçün müəyyən əşyalar saxlaya bilərəm. O da klientlə, belə deyək, müştəri ilə üzr istəyirəm. Müştəri ilə ev yiyəsi danışıq aparacaq. Sanitar qovşağın sanuzeli göstər. Bütün aksesuarları var, moydadırı var və keçək sizi həyətlə tanış eləyəcəyik. Ev 2 sot torpaq sahəsindədir. 8 daş kürsüdədir. Təkrar eləyirəm. Solda hələ ehtiyat su çən də var. Onu da saxlayacaq. Podvalına girişi görsün. Podvalı qupqurudur. Girib şəxsən özüm baxmışam. Burada kombisi yerləşir. Qapını açsaq, darvazasını açsaq, qapıya kimi də yolu asfaltdır. Qiymət 110 min manatdır real müştəriyə. Ev yiyəsi tərəfindən endirim mütləq şəkildə olacaq. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirik.